Hər kəsə salam. Mən psixoloq Fəridə Fəxrəddin. Həyatımız necə də qum saatına bənzəyir. Keçmiş, gələcək və bu indiki an eyni ilə qum saatında olduğu kimi. Əksər insanlar keçmişdə yaşamğı seçirlər keçmişdə yaşayırlar. Keçmişdə yaşadığın hadisələrin almaları, kaşkilləri, peşmançılıqları, neqativ duyğuları, kin, küdürət, ağlaya bilmədikləri hələ də keçmişdədilər. Və bu keçmişin yükü ilə yaşayırlar, amma keçmiş artıq bitibdi. Onu dəyişdirmək, yenidən formalaşdırmaq kimi bir şansımız yoxdur. Biz bunu edə bilmərik. Bəzi insanlar isə gələcəkdə yaşamğı seçirlər. Gələcəkdə bir gün hər şeyin çox yaxşı olacağına, zaman keçərsə daşların yerinə oturacağına inanırlar və bugünkü gündə yalnızcə gələcəyin gəlməsini gözləyirlər. Bu isə daha çox keçmişdəki ammalara təşviqlə səbəb olur. Əslində belədir. Mənim düşüncəmdə gediyə olan tək şey indiki anı fokuslanmaqdır. Bizim həqiqətən sahib olduğumuz tək bir an bu indi yaşadığımız andır. Bu indi yaşadığımız anı həqiqətən də dəyərləndirsək, indi yaşadığımız anı fokuslansaq, bu gün öz həyatımız üçün qərarlar versək, addımlar atsaq, Ay ki, gəldin. Həyatımızın sükanını öz əlimizə almış olaq və xoşbəxt bir həyat üçün addım atmış ola bilərik. Bəsdən, keçmişdə, gələcəkdə, yoxsa indi də yaşayırsan?